Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bugün sizə gözəl 2 otaqlı 90 kvadrat metr sahəsi olan mənzil çəkib təqdim edirəm. Şəxsi istifadə üçün təmir edilib, təmirdən sonra az müddət yaşayış olub. Mətbəx mebeli, hamam, tualet aksesuarları quraşdırılıb, tam hazır şəkildədir, alıb həmən köçüb yaşaya bilərsiniz. Orijinal 2 otaqdır. Yerləşmə yeri Xırdalan şəhərində, tam mərkəzdə, Köhnə Bazar və Təzə Bazarın düz yanında. 12 mərtəbəli tam yaşayışlı binanın 5-ci mərtəbəsində yerləşir, orta mərtəbədir. Qazı suyu işığı daimidir, mənzilimizin giriş hissəsidir. Giriş isə hamam, tualet, mətbəxin yeri istipoldan ibarətdir. Geniş mətbəxi var gördüyünüz kimi, bahalı mətbəx mebeli yığılıb, üstü mərmərdəndir. Geniş balkonu var. Hamam tualetin bütün aksesuarları quraşdırılıb, duş kabininə qədər. Burada isə yerləşir geniş yataq otağı. Zövqə uyğun aboylar seçilib, vurulub gördüyünüz kimi. Qiymət 95 min manatdır, əlacılara cüzi endirim nəzərdə tutulub, kondisionerlərin yerinə qədər qoyulub hamısı tam hazır şəkildə. Ətraflı məlumat üçün əmlakçının telefon nömrəsi ilə əlaqə saxlayın, gəlin baxın. Sağ olun.